Salam qoqa. Salam, salam. Nətərsən? Sağ ol, sağ ol. Sən nəfəsin? Çox sağ ol. Maşını neçəyə satırsan? Maşını 11.800-də deyirəm. 11.800 manat. İli neçədir? 13. 2013-ün maşınıdır. Hansı rayonda işlədirsiniz maşını? İmişlidə. Nə qədər vaxt maşın sizdədir? 2 ay olar. 2 ay olar. Yəni alıb satmırsınız da öz maşınınızı? Yox, yox, alıb satmıyoruz. Öz maşınımız. Qapıyamışsın. Pul lazımdır, vaqırı satırım. Başqa maşını almaq istəmirsən? Yox, almayacaq. Hansı məktəbdə oxuyursan? Qaraqar məktəbində, Namı Qabşovadım. Neçənci sinifdə? 9-cu sinifdə. Dostlarına bəlkə salam göndərəsən? Hamısı salamlayıram. Ən yaxın dostun kimdir? Sinif yoldaşlarımın hamısı. Hamısı sinif. Son qiymət neçədir maşında? 11.5-dan aşağı yeri yoxdur. 11.5 son qiymət? Ha, son. Qumur olsun. Sağ olsun. Salam əleyküm. Salam əleyküm. Zəhmət olmasa maşınınız haqqında bizə məlumat verirlər. Maşın 98-ci maşındır. 6000-ə deyirik qiymətini. Yəni aşağı yeri var da yəqin ki. Aşağı yer hər halda olar. Yəni injektor motordur, 1.6 motordur. 1.6 injektor motordur. Karabka 5 skorusudur. 5'dir bəli. Nə qədər vaxt maşın sizdədir? Maşın orada 6-7 ildir bizdədir. Hansı rayonun ərazisində işlədirsiniz? Ağdaşlı formundadır, amma Mingəçevirdə işlədirik. Mingəçevirdə işlədirik. Maşında olan problemləri də deyin də. Maşında olan problem, hər halda bir də qabaq barabanlar biraz əlliyi var, qalan heç şey. Yəni, onu nədən bilmək olur? Yəni, tormuz verəndə nəsə... Tormuz verəndə bir balaca silkələnti var orada. Motorundur, karabkasıdır, onlarda nəsə? Heç nədə problem yox. Problem yoxdur. İndirim nə qədər ola bilər? 500 manat keçmək olarmı yoxsa? 500 yox, hardasa 250-300 keçməyəcək. 250-300 manat keçməyəcək. Allah bazarınızı versin, inşallah bazarda satıb gedərsiniz. Çox sağ olun, Allah razı olsun. Uğur olsun. Sağ olun. Salam, nələyküm. Qardaş, zəhmət olmasa maşınınız haqqında bizə məlumat verin də. İlidir, qiymətidir. İli 2002-dir. Qiyməti neçədir? Qiyməti 14. 14.000 manat. Maşınızın adı, markası necə gedir? Hyundai Tarzan. Necə? Hyundai Tarzan. Karakan. Motorun gücü nədə? Motor 2.9. 2.4? 9. 2.9. Benzin, dizel? Dizel. Avtomat karobka? Avtomat karobka. Yürüyüşdəki... Nə qədər yürüyüş? 372. 372. Maşın nə qədər vaxt sizdədir? 2 il. 2 ildir maşın sizdədir. Hansı rayonun ərazisində işlədirsiniz? Kürdəmirdə. Kürdəmirdən gətirirsiniz. Neçə bazar çıxardırsınız maşını? Belə bir bazar. Maraqlanan var mı? Ha, maraqlanan var. Qiymətini ödəməz. Son qiymət nə olar? Real alıcı olarsa? Biraz başarıq da. Yəni zəng eləyənlər olarsa, zazor var mı ki yəni? Ümid var mı ki yəni zəng eləyir? Biraz başma olur. Maşınızda olan əlavə funksiyalar, nəsə var mı böyle özəllikləri? Kamera var. Salon Kojat da səbəbə. Yəni zavodu qoydum yoxsa yığılıb sonra? Zavodu qoydum. Luk da var. Luk da var. Uğur olsun, inşallah pazarda satıb gedərsiniz. Salam əleyküm qardaş. Salam. Zəhmət deyilsə maşının haqqında bizə məlumat verin. Qardaş, 2015-dir. 51.000 tabiəkti var, 13.500-ə deyirəm. Nə qədər vaxtı maşın sizdədir? Bir ildir. Bir ildir maşın sizdədir. Hansı rayon ərazisində işlədirsiniz? Hansı rayon ərazisində? Bəli, rayon Şirvan Sovetliyi. Hə, çox gözəl. Hı. Maşını alandan özünüzdə isə xərç qoymuşsunuz, yoxsa bu vəziyyətdə almışsınız maşını? Bir dənə təşəbbüsdən dəyişim. Yəni hazır vəziyyətdə hə, maşını alırsınız? Hə, dolu maşını. Nivanın urban modelləridir də bu maşın. Bəli. Dokumentdə də hamısı urban. Yəni, heç bir problem. Hə, çox gözəl. Maşının özəlliklərini də deyin də. O birisi Nivalarda olmayan nələri var bu maşının? Vallahi kondisionerdir,
sonra ABS tormozdu, trafik roldu, böyle şeyler. Ya yani kondisyoner vardı. Var. Zavod. Zavod. İzleyicilerimizden sizin maşın için zeyn vuran olarsa son kıymet neçi olar? Son kıymeti 13.000. 13.500 dedim ben. 13.000. Laf yakışı. İnşallah pazarda satıp gidersiniz. Çok sağ olun. Umur olsun. Sağ olun. Selam aleyküm. Selam. Zahmet olmasa kardeş, maşının hakkında bize malumat verin. 93'ündü, dizel motor 2. 7300'e deyirik, 5'te karıklar. Mekanik adı? Bəli, bəli. Yürüyüşü görə bilmədim. Nə qədər sürülüb təxmini maşın? Belə bilmək olur yoxsa? Olunum, burada baxıb bilə bilərsiniz. Orada yəni düzgün göstərmir səhv eləmirəmsə? Yox, mən də elə bir 3 ay olar almışam, indi satırım. Yəni alıb satansız yoxsa öz maşın, özünüz üçün? Yox, özüm almışdım, satırım. Hə, özünüz almışdınız. Hansı rayon ərazisində işlətmişsiniz maşını? Beyləqan rayonu. Qocabaqdan Beyləqan rayonu ərazisində. Belə yəni tez satmaqda problemlər yəqin çox olur ki, tez satırsınız. Yox, yox, heç bir problem yox. Alanda nə qədər xərc qoymuşsunuz maşını? Heç bir xərc, yəni pul dərdindən, pul ehtiyac dərdindən satırsınız. Yəni siz pul qoymamışsınız da alanda? Yox, yox, heç bir pul qoymamışam, heç bir problem də yoxdur, yoxlaya da bilərsiniz. Yəni alan adam şikayət eləməyəcək ki? Yox, yox, heç bir şikayət yox. Sadəcə ehtiyacı var deyən satırsınız. Allah özü kömək olsun. Sağ ol, qardaş. Uğur olsun. Allah eləsin, satıb gedəsin. Yəni son qiymət nə olar? İzləyəcəyimiz. Son qiyməti 7000 manat. 7000 manata deyirsiniz. 2 dəqiqə olacaq. İnşallah satarsınız. Sağ ol, çox sağ ol. Arxa motorun demsən olsun. Hə? 2 yarma ilinə də. 82. Salam əleyküm qardaş. Zəhmət olsa maşının haqqında bir məlumat verin də. İlini, qiymətini deyin. Maşın 3 illik məndədir. Kraska problemi var, başka hiçbir problemi yoktur. 82011 idi. 2 yarıma deyirəm, yani razılaşma yolları yani. Ağzı ilə razılaşarım. Motor karofka nədir? Motor 01'dir, karofka 07'dir. Difir 06'dir. Motor yağ yeyir mi? Motor yok. Yağ yeyir mi? Karofka atır mı skorusları? Hayır. Tiperdə səs necə? Yüzdə cizli var. Cizli səsi var. Bəli. Çürüklər necə? Altında çürük çoxdur mu? Altında özüm tərəfdə bir xırdə bir çürük var. Başqa heç. Yəni bunu başa gətirmək üçün nə qədər pul lazımdır ki, bunu qəşəng bir maşın eləyəm? Bu maşını başa gətirmək üçün sənə deyim ki, mən öz əlimdə yanı olsa, öz əlimdə olsa belə deyim var. 5 dənə yüzlüklə mən bu maşını eləyəm. Yəniz. Laf yaxşı. Satıb nə maşın almaq istəyirsiniz? Vallahi satıb belə ki, maşın almayacağım. Yani həssan var yana satıb. Hansı rayonun ərazisində işlədirsiniz? Hansı rayonda işlədirsiniz? Qəbələdə. Qəbələdə. Allah bazar versin, inşallah satıb gedərsiniz. İnşallah, inşallah. İli 2008-di, 3 Porsche-ndi, injektordu, detallı dəyişməmiş maşındı, bez problem maşındı. Nə qədərdir motorun gücü? Bir motorun gücü birdir. Bir motor. Yani. Bir motor. Bütün karopka. Perodok sistemi yığılıb, karopka 5'di, V2 idi, yani granatlı qabaq çəkir. Qiymət neçədir? 3600. Son qiymətdir mi, yoxsa biraz yeri var maşalı qarşı? Biraz yeri var. Yəni bu şəxsi satışa verilən maşındır, yoxsa əllər üçün verilən maşınlardandır? Əllər üçün verilən maşınlardandır, mülkiyyət davranı üçün satılır. Yəni birbaşa satmağa satmırsınız da? Xeyr, yəni tək pasportla şəxsiləşdirmək belə deyim olmadı, mülkiyyət davranı üçün sonra problem yaratmaz ki? Xeyr, yəni, heç bir problem yox. O sənətlə satılanmaz? Xeyr, heç bir problem yox. Hansı rayonun ərazisində də işlədirsiniz? Bərdəran. Yəni almaq istəyən? Almaq istəyən. Bərdəyə yaxınlaşa bilər. Nə qədər vaxt maşın sizdədir? 7 ay. 7 ay. Yəni siz kimdənsə almışsınız? Bəli, bəli. Eyni qaydanı mən də kimdənsə almışam. Allah bazar versin, inşallah satıb gedərsiniz. Sağ ol, Allah. Salam əleyküm. Əleyküm. Qardaş, sizə Əhməd deyirsə maşının haqqında bizə məlumat verin. 2003-cü maşındır, beyaz detal. 6300-ə deyirik. Ekonomik maşındır. Benzin az işlədir, injektordur. Motor karopka necədir? Motor karopkasında problem yoxdur, heç bir şey. Yaxşı deyirəm. Bəli. Nə qədər vaxtı maşın sizdədir? Maşın 4-5 ildir işlədir. Hansı rayonun ərazisində işlədirsiniz? Ağcabədi rayonu Hündaq qəsəbəsində. Allah bizə.
son qiymət nə olar? İzləyicilərimiz sizi görüb zəhmət olsun. Məndən ucuz satan deyən yoxdur. 6 şey deyirik, yəqin ki, bir 100-200 çarptı. Bizəm kimsə 5500 verdi. Yox, evədir. Yəni zəng eləməsin 5500 üçün. Belə maşınlar 7.5-dır bazarda, deyə bazarı fırlanın. Bu maşın gəyə yaxşıdır, görürəm, elə özünü də görürəm yəni. Daha içərisini bilmirəm, daha doğrusu motor qapqanı. Probleminə qədər şartı çatır. Amma çöldən yaxşı görsən maşın. Beş problem maşındır. Alan adam bir dənə yana benzin tökür, sürə yəkdir. Heç bir problemi yoxdur. Yəni heç bir problem deyirsiniz yoxdur. Yəni alan heç bir xərc çəkməyəcək bu maşın. Heç bir xərc. Nömrəmi verərəm. Problemini atıb çatır. Uğur olsun. Çox sağ olun. Allah eləsin bazarda satıb gedəsiniz. Çox sağ olun. Salam əleyküm qədər. Zəhmət olmasa maşınınız haqqında bizə məlumat verin də. 74-ün maşınıdır. Noluş motordur. Maşın özündə noluşdur. 4 pilləlidir. 2-7 deyirəm, endirim eləyərəm. Maşın Zavoskoy krasikasıdır. 1-2 endə yanazmaz sürük var. O da yana az pul aparan şeydir. Oğuz rayonunda olur. Maşın hansı hissələrdir, detalları? Maşın heç bir şey. Ümumiyyətlə kraska dəymir maşın. Maşına kraska dəymir. Bəli, kraska dəymir. Nə qədər vaxt maşın sizdədir ki? Arısa 2007-ci ildə. 2007-dən maşın sizdədir. 2007-dən. Bəlkə ondan əvvəl kraskalanıb maşın? Xeyr, xeyr. Qovumdan almışam. Qovumdan? Hə, yəni tanıyıram. Hansı rayon ərazisində işləyirsiniz maşın? Oğuz rayonu maşında. Oğuzun Şirvanlı kəndinin maşını. Nə verim mən? Yəni almaq istəyən olarsa, görmək istəyənlərsə, bəli, gəlsin, zəng eləsin, endirim eləyərəm. Endirim var. Bəli, bəli. Nə qədər də endirim? Təxmini bilsin də. 200 keçərəm, 250 də belə keçərəm. 200-250 keçərəm. Maşında olan başqa nə problemi var? Maşında heç bir şey, yəni bezi. Kraskadan başqa heç nə? Heç bir şey. Yəni motor diferiş əl dəyilmirdi. Karakkaya motor heç əl dəyilmir. Usta görmür heç. Diferdə səs var mı biraz? Xeyr, xeyr, heç bir şey. Yəni əl dəymir heç. Uğur olsun, Allah pazarınızı versin. Salam əleyküm əmi. Salam əleyküm, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Bu maşının haqqında bizə məlumat verə bilərsinizmi? Bu maşın 2015-in maşınıdır, 47.000 gedib. Ağcabədi rayonunun Afşar kəndindən gətirmişəm. Satmaq üçün. Nə qədər vaxt? Təzə ilə görə də elə bünövrə sözümüzdə olan maşındır. Özümüz götürmüşük. Sizin maşınlar eşitdiyimə görə çoxdur. Mən də bu təzə ilə qarşı istəyirəm, kiminsə həvəsləndirəm. Çox baha deyirlər bu maşınlardan olan markaları. Rioralar. Amma mən 13.500-ə bu maşın verəcəm. Son qiymətdir, yoxsa bu 500-ü də keçmək olur? Şimdi baxır adama. Ne keçmirik? Dünya belə qurulub olsa. Eşitdiyimə görə sizin maşınlar çoxdur. O vaxtı nəsə pulunuz olub alıb yığmısınız? Yox, biz o vaxtı Ermənistan zonasından 1200 qoyun vurub gətirmişdik. Həmin o qoyunun puludur ki, hələ də xaçdır. Hə, lap yaxşı, lap yaxşı. Xeyirli olsun. Maşında olan çatışmayan problemlərin şey yoxdur. Nəyə var? Bu salondur, sidenya qızdırıcısı var, gedraviki var. Kondisioneri yoxdur ki? Puldur, kondisioneri var. Kondisioner var. Bəli, hər bir şey. Qızdırıcıdan tutmur. Laf yaxşı, uğur olsun, Allah eləsin, bazarda satıb gedəsiniz. Sağ olasınız, Allah sizə dəyməsin, Allah sizi də bu xalqın üstündə nəyisə eləməsin, hak. Amin, çox sağ olun, minnətdar. Salam əleyküm qardaş. Salam əleyküm. Zəhmət deyilsə maşınınız haqqında bizə məlumat verin. Maşın 94-cü ildir, 1.8 motor. Benzindir, dizeldir mi? Benzindir, həm benzindəm qaldı. Benzin qalsın, ikisi bir yerdir. Qaz sonradan yəqin quraşdırılıb, yoxsa? Zavodskoy. Zavodskoy qaz quraşdırılıb. Avtomat karapkadır? Avtomatdır. Kondisioner var? Kondisioneri yoxdur. Kondisioneri yoxdur. Əvvəldən olmayıb, yoxsa çəkib satdılar? Yox, Zavodskoy olmayıb. Nə qədər vaxt maşın sizdədir? Bir ildir. Hansı rayon ərazisində də işlədirsiniz? Bəldə. Bəldə. Allah gözəl. Maşın nə qədər də sürülüb, yürüyüş nə qədərdir? 370 min. 370 min də sürülüb. Maşının son qiyməti neçə olar? Yəni nəyə görə neçəyə zəng eləsinlər sizə? 7500. 7500 manat. Bəli. Uğur olsun. İnşallah bazarda satıb gedərsiniz. Allah köməyə. 7800.
Salam aleyküm kardeş. Zahmet deyilsin maşınınızın ilini kıymetini bize deyin de. İli 2002'dir. Motor üzerimize motor. Bütün senetlerde yazılır, pikap senetidir. Yani sənə dalınıb kuzar içinde. Pikap senet. Kıymeti neçədir? 4800. 4800 manatı. Nə qədər vaxtı maşın sizdədir? İl yarım. İl yarımda maşın sizdədir. Maşında olan problemlər də deyirlər. Yəni alan adam ona nə xərc qoyacaq, nəyini düzəltdirəcək? Heç bir problem yoxdur. Hər bir şeydə yəni təzələnir. Yəni, nə qədər yük götürür? Sənətə 800 yazılıb, amma belə bir ton, bir ton 200, bir ton 400 olur. Hansı rəhmlər arasında işlədirsiniz? 23 lira. Uğur olsun, Allah eləsin, satıb gedərsiniz. Salamun aleyküm əmi. Salamun aleyküm, xoş geldin. Çox sağ olun, təşəkkür edirəm. Zəhmət olmasa maşınınız haqqında bizə məlumat verin də. Maşınım 91'in maşınıdır. 2 motor, mexanika. Benzin motor. Benzin motor, bəli. Kondisioneri var mı? Kondisioneri yok. Luk var ama ha? Luku var, bəli. Başka 190'larda olmayan ne funksiyaları var maşınızın? Yani bu maşın ümumiyyətlə zakaznoy maşın deyirik. Yani İtalya variantı. Nemes bırakmağına bakmayarak İtalya'ya zakaznoy bırakılan maşındır. Yani bunlar öbürü 190'larda burada power etnik yoktu məndə var. 10 ildə maşın məndədir, incitməyim məni. Hansı rayonun ərazisində işlədirsiniz? Yeniçevir şəhərində işlədirəm. Şəhərdə işlədirəm, çox güzel. Maşınız nə qədər sürülübdür, yürüyüş nə qədərdir? Yürüyüş 417 min. 417 min'də sürülübdür. Bəli. Bax, 10 il içərisində maşına nə qədər xərç çəkmişsiniz? Valla, bu yay ancaq elə müəyyən cizgilər var idi, kraskada, kraska atmışam, vəssalam. Bir də yağını, benzinini, vəssalam. Motor karabukada hazırda nəsə problem var mı? Heç bir problem yok. Neçə skorusdur? 5. 5 skorusu. Uğur olsun, Allah eləsin, bazarda satıb gedəsiniz. Allah can sağ olun. Yəni izləyicilərimiz sizi görüb zəng vurarlarsa, onlara son qiymət nə ola bilər? 5-8'ə deyirəm, real alıcı olsa razılaşarım. 5'ə vermək olar mı? Yox. 5'ə verməzsiniz sən? Yox. Təşəkkür edirəm, əmin, sağ olun. Salam qardaş. Salam deyirsən. Zəhmət deyilsə maşınız haqqında bizə məlumat verilir. İli 2003-dür, Zavaskoy maşınıdır. Bir dənə çöldən çölə rəhlənim. 6000'ə deyirəm. İş zavoddur yoxsa? İş. İş zavoddur, hə bu? Təmiz iş. Hə, lap yaxşı. Motorun gücü neçədir? 06 motordur da. 06 motorun? 1.6. Skorusu neçədir? 4, işlərə 4 gəlir. 4 karoka gəlir, 06 motorun gəlir. 4 gəlir. Hə. Yəni 5 sonradan dəyişilib qoyulmadı, üstündə gələr adına 4 kərəm. Nə qədər vaxt maşın sizdədir? 5-6 olar, tez almışıq, yəni yeni almışıq. Bəs nəyə cəhv keç satırsınız? 0-7 istəyir, ona görə satırıq. Qiymətin də deyin də? Qiyməti 6000. 6000 manata verir. Bəli. Real alıcı olsa nə qədər oradan çıxarsınız? Razılaşma olar. 500 keçmək olar mı? Yox, yox, 500 yox. 500 yox, amma 100-200 çıxma olar. 100-200 çıxma olar. Maşında olan problemlər də deyil. Heç bir problem yox. Təkəri təzə, akkumulyatoru təzə, otur sür maşını. Hər şey qaydasındadır. Hansı rayon ərazisindən gətirmişsiniz? Göyçədən gətirmişik. Buradan da Göyçəyə salam söyləyirik. Biz də salam deyirik. Uğur olsun, inşallah bazarda satıb gedərsiniz. Allah qorusun. Çox sağ ol. Allah səni əziyyət etməsin. Allah əziyyət ötürməsin. Allah canını sağ eləsin qardaş. Sağ ol. İnşallah sağ ol. Yox, maşın yaxşı maşın, nəyə gətirmək. Özü də yaxşı olandı. Allah alana xeyir versin, satana da xeyir versin. Çox qəşəng. Yəni pul qoymadan sür bu maşını. Həqiqətən də. Yəni tanıyırıq, bu yaxşı oğlandır. Özümüz görürük, görüşürük gündə. Yaxşıdır. Allah əziyyət ötürməsin. Var ol. Sağ ol. Çox sağ ol. Minnətdar. Sağ ol. Salam əleyküm qardaş. Allah bazarınızı versin. Çox sağ ol. Bizim izləyicilərimizdənsiniz də. Maşınız haqqında bizə məlumat verin də. 74'dür. Səliyindən də maşın bizdədir. Babamda olub, babam atama verib maşını, sonra da indi məndədir maşın. Qiymət də düşünmüşsün. Yəni alverçilər kimi deyil də, həqiqətən olur. Yox, öz maşın var. Çox gözəl. Maşının qiyməti neçədir? 300-ə deyirəm. 3300 manat. Qəşək qiymətdir, mənə elə gəlir, bugünkü dövrdə yəni. Salamat maşınlar. Yəqin ki, hələ indirmə də var da, yeri biraz olar. Biraz aşağıda yeri.
Maşın hansı rayonun ərazisində işlədirsiniz? Xocavənd. Xocavənd. Xocavənd rayonun ərazisində. Harada yerləşir? Beyləqan. Beyləqanda. Çox gözəl. İnşallah. Maraqlanan var mı maşınız? Tabii olmalı. İnşallah pazarda satıb gedərsiniz. Uğur olsun. Yenilermiş yine. 3,5 verildi. Vereyim 4 işlem olsun vereyim. Selamünaleyküm. Selamünaleyküm. Zahmet değilse maşınız hakkında bize gelmek. Maşın dili 2009'du. Kraskası var ama udarı vurgu yoktu. Kıymeti de 8,5 deyirəm yani endirim olayak. Sözü endirim olayak. Kansaner işleyir. Motor təzdən yığılıb əyilməyəndə, yəni bunlarda qlafon nəyə qırılanda, remen qırılanda, bunda əyilməyəndə motor da yığılır. Təzə yığılır, təkərləri təzədir, salonu yaxşı təhlükəlidir, sənədləri qaydasından. Yəni bundan sonra alan adam nə qədər xərc çəkə bilər maşına? Bundan sonra alan adam ancaq elə yağına, benzinə baxı sürəyə heç bir fərc yoxdur. Nə kraskasına, nə peridokuna, nə motoruna. Sürülməsi nə qədər bilgi bu iş? 88 min. 88 min orijinal probel. Bəli, bəli. Hansı rayon ərazisində işlədirsiniz maşını? Bərdədə. Qiymət sonu 8300. 8300-dən aşağı gəlir. Bəli. Birdən bir nəfər sizin köhnə dostlarınızdan oldu. Zəng elədi ki, 8 minim var. Problem yoxdur. Dosta vermək olar. Bax, yaxşı. Uğur olsun. İnşallah satıb gedərsiniz. Salam əleyküm, qardaş. Maşın haqqında bizə məlumat verin də. Maşın beş klasik maşındır. 8800. 8800. CFS də yox heç bir. Son qiymətli yoxsa bir 500 düşmək olur mu? 500 yox. 200 çıxar. 200 çıxmaq olar. Maşının heç bir ili neçədir? İli 11 12 alış. 12 3-cü ay alınır. Öz sənəddə neçə yazılıb? Sənəd 11. Sənəd 11 yazılıb. Onduqa qabaq. 11. Hansı rayondan gətirmisiniz? Ardışın. Maşın çoxdan sizdədir, yoxsa alıb satansınız? Yox, alıb satan deyil. Öz maşınlar. Uğur olsun, inşallah satıb gedərsiniz. Salam əleyküm, qardaş. Salam əleyküm. Zəhmət deyilsə maşınız haqqında bizə məlumat verin. Maşın 2008-ci maşındır, bez detal maşındır. Kraska oradan buradan deyib, köy deyilməyir. Problemsiz maşın. Motor karabka. Çiçek kim? Geçen ayla öz yerinde. Motor ne motordu? Motor o. Sulin'in modeli, Norris modeli öz motor. Range motordu. Karabka neçe skor? 5'ti. 5'i. Tiferde ses var mı? Hiç bir de ses geçek. Super. Ham super vaziyetler. Alan adam şikayet edemez. Yok. Alan adam bir tane indi. Orada burada. Radnoy maşında. Burası iki yerinde kallama yerleri var. O ancaq kraskasında belə orada. Hansı rayonun ərazisində işlədirsiniz? Hazırda Duran Hindak qəsəbəsi. Çoxdan mı maşın sizdədir? Bəli. İkinci adamdır ki, öz xala oğuldan keçib bizə. İkinci adam əlimdə keçib. İkinci adam. Hə. Qiymətini neçə deyirsiniz? Qiymətini də deyirik 6-7. 6700 manata deyirsiniz. Bəli, 6700 manata deyirik. İndi alan olsa düzəlşəyiniz anlaşılır. Alan olsa 6000-ə vermək olar mı? Yox, 6000-ə yox. Zamlayarım. Yani yeri var da düşmeyelim. Yeri var. Biraz var, çok yok. Uğur olsun, inşallah satıp gidersin. Çok sağ ol. Allah köməyiniz olsun sizin de. Selamun aleyküm. Aleyküm selam. Maşınların her ikisi sizinki de. Böyle. Zähmet olmazsa siftən olanınız hakkında bize məlumat verin. Bu Nor 12'dir. Yeri 2007'dir. Best Kraska maşındır. Qiymət də 9200-ə razılaşma yoluyla. 9200 manat. Bəli. Hansı rayonun ərazisində işlədirsiniz? Bərdə rayonu. Nolonunuzun nə qədər xərci var? Yox, xərci yox. Xərsiz. Xərsiz maşın. Bəli. Ön aynanın çatladığını görürüm, yəni onun qiyməti nə qədərdir, yəni dəyişməlidirlərmi yoxsa? Bu Zavatskoy özünüküdür, yəni dəyişsə də olar, dəyişmədir. Zavatskoy hər özünüküdür. Yəni qiymət neçədir, yəni onun qiyməti neçədir? 80 manat, 70 manat, 90 manat. Yani o satışta pulla çıkılacak mı yoksa? Ha, olar. Olar. Son kıymet ne olar 012'de? 9000'e. 9000 son kıymet. Bəs 015'iniz? 015 de 2008'di. Ha, 2008'di.
gördüğünüz kimi yani öz kraskasıdır. Bir yere değmiyor, dokunmuyor. Kıymetli 7 yarma. 7500 manata verirsiniz. Bu maşın ne kadar vakti sizlerdir? Olar 1-2 ay. 2 ay olar. Yani alıp satırsınız yoksa öz maşınlarınızı? Yok, alıp satır. Hiçbir xərdi, xəsarətdə yoxdur. Yani al benzin tösür. Motor karobkada yani. He, yaxşıdır. Normal. Uğur olsun, inşallah pazarda satıp gedersiniz. Çok sağ ol, çok sağ ol. Allah razı olsun. Allah. Neçəli bu? 85. Neçə Bunu 3-ə. Bunu aşağı yürü. 5 karofka. Olmuş matur. Nivana. Hələ almıydı. Nivana, 5 karofka. Neçə verərsiniz axırı günlə? Bunu 3-ə deyirəm. 3-ə deyirəm, hə. İli nə idi? 85. Bunun son qiymətin nə olur? Bunu sən deyirəm. Belə eləkinə ki, düzdə çatsın. Da, qardaş, sovet maşını düzdə biraz. Onu sən deyirəm. Kod gedir bu saatlerin. Bəli. Öbür maşınlara bağlandı, sovet maşınlar. Sabit maşallah kodu yedir. Ama biraz yönləşsəm onu çıxardarıq pazardan. Gerek güc də satır. Gerek güc də satır, bəli. Bazar var, alış yoxdur. Doğru, düzdür. Bazarda maşallah. Hə. Var, kütlə bir adam var ama alış zəif. Alış zəifdir, yox. Gerek pul olar. Bəli, gerek bəs pul olar. Bunda yox. Salam əleyküm, qardaş. Maşın almaq istəyirsiniz? Bəli, bəli, bəli. 011 yoxsa elə nə maşın olsa? Fərqi yox. Əsas odur ki, maşın olsun. Hə, elə bu 011-i səhər tezəliyə gözüm tutur, valla gəlsinə birinci qismət edəsin. Amin. Hə, bazı gerek güldə çatır, hə? Bu saat vəziyyət o qədər ağırdır ki, gerek güldə çatır. Yəni, neçə deyirlər bu 011-i? Neçə deyirdin? 3000-ə. 3000-ə deyirdin. Sizin fikrinizdən neçə keçir? Mənim fikrimdən 2500. 2500. Amma onu da bilirəm ki, qardaş verməz. Çünki pis gündə 011-lər var, 2800-lər. Onun qarşısında bu qardaş onu çətin edər. Yani siz özünüz bilirsiniz ki vermiyor. Ben onun nağdı bilirim. Ama vermez onu. Kardeş sizin fikriniz nedir? Vallahi ben pazara bakıram şimdi o kıymete ne diyeyim. Heç ona bir 200 mi aşağı ola. 200 mi aşağı ola. Şimdi sovet maşını eledi ki. Alın sağlar. İli neçədir? İli neçədir? 85. Motor karobka. Motor karobka 5'dir. Difer yaxşıdır. Motoru 0, ne bayan? 06 motordur. Ben 03. 03 motor. Evet. 011'in 01 motor olsa, benzinə qənaət. Bəli. Eki bazarından çıxan malamdır. Siz də maşın almaq istəyirsiniz? Maşın almağa gəlmişəm, bahaçılıq da ala bilmirəm. Siz hansı maşını axtarırsınız? 011. 011 istəyirsiniz. Hansı büdcə ilə, nə qədərdir pulunuz? Valla 2500-dən gəlmişəm, yaxşı maşın tapamam. İnşallah alarsınız bir yaxşısını. Allah qədər, sağ ol. Uğur olsun. Qardaşım. 2-7 verən olsa verərik. 2-7-yə verərsiniz. Birdən internetdən izləyirlər sizi. Olsun da yəni verərik də. 2-5 yani. Verən oldu. Yox, 2-5. Zəng eləməsin sizə 2-5 üçün. 2-7 ilə zəng eləsin verək. Birdən sizin köhnə tanışlardan biri istədi ki, zəng eləsin 2-5-ə alsın. 2-6 ilə verərik. 2-6 100 manat tanışa keçər. Hə, hə, hə. Uğur olsun, inşallah satıb gedərsiniz. Allah sağ ömür versin. Hansı rayonda işlədirsiniz, qardaş? Bərdədə. Alıb satansınız yoxsa öz maşınınız? Yox, öz maşınımızdır. Nə qədər vaxtı maşın sizdədir? 2 ildir bizdədir. 2 ildir işlədirsiniz maşını. Xərci nədir maşınızın? Nə qədər problem? Heç nə yoxdur. Bir dənə benzindən başqa, bir yağdan başqa. Yəni kraskaya mənə elə gəlir ehtiyac var. Yox, yox, nə kraskası? Qara yerləri var idi onların. Bekərə şeydir, o cavana aiddir. Uğur olsun. Sağ ol. 2003-cü ildir. İli 2003. Hə, qiyməti də 10.300-ə deyilir. İndi razılaşmaq da olar aşağı 500-ə. 300 manatı zazor qoymuşsunuz, yoxsa ondan da aşağı düşmək olur? Aşağılar niyə olmuşu da, indi qoymuş sürəyə yol yəni aşağıda, zəng eləyən olarsa biraz da indirmək olur. Olur, söhbət eləmək. Maşı vəziyyətlədir. Maşın Nissan'dı yoxsa? Hə, X-Trail. Nissan X-Trail modeldir. Hə, emblemə sürüldür. Qiyməti də yenə münasibdir. Xadavoy hissələri də normal vəziyyətlədir. Maşın 2 motordur. 2 benzin motor. Hə, 2 benzin. Yəqin ki, bunu kondisioner soruşmaq ehtiyac deyil, var da yəqin ki, var, hər şey var. Şiir də normal işlək vəziyyətlərində. Luku yoxdur. Yox, luku yoxdur.
Əlavə nə funksiyalar var? Sizdə nə qızdırıcı, nə bilim, belə şeylər? Hər bir şey var. Komforta aid nə varsa hamısı var. Hamısı da işləyir, fəaliyyətdir. Nə qədər vaxt maşın sizdədir? Bir ildir. Hansı rayonun ərazisində işlədirsiniz? Bərdədə rayonu, Bərdədə işlədirik. Ümumiyyətlə araçlıq yaradan maşındırmı? Yəni tez-tez xarab olurmu? Heç bir problem olmayan bir şeydir. Çox gözəldir, səsləyənəsi var maşının. Ümumiyyətlə narazılığımız yoxdur, heç bir narazılığımız yoxdur. Sadəcə, biz istəyirik, gələcəyiz. Ehtiyac hissələri necədir? Tapılar mı? Tapılır, Bakıda da var, rayonda da var, hər yerdə tapı olur. Özə münasibdə qiymətə. Belə bağlı da zapsasları yoxdur. Yəni, ehtiyac hissələri normal qiymətə. Maraqlanan var mı ümumiyyətcə? Yoxsa xarici maşından maraqlanan yoxdur Bərdədə? Var, bazar ümumiyyətlə biraz zəif keçir. Maraqlanırlar, rayon qiymətlərdə deyirlər. Bir qanun ilə qiymət olsa, bir şey alır eləyir. İnşallah, Allah eləsin, satıb gedəsiniz. Məllim gəldi, məllim. Salam əleyküm. Salam, salam. Əmi, eşitdiyimə görə maşını satmışsınız. Xeyirləşdim. Ha, xeyirləşdim Allah kimi. Lap yaxşı. Allah xeyrinizi versin. Sağ ol, çox sağ ol, çox sağ ol. Bu maşınınızın ilin qiymətini deyin də. İli 74-dür, 01-di. 01. 2009-da vermişəm. Radnoy maşındır. Yəni dəyişilən detalı birdən arxa kırladı. Şoförə baxa kırladı, bəs tamam. Ayrı problemi də yoxdur. Neçə bazar idi gətirirdin? Birinci bazardır. Elə gətirən kimdə yəni? Birinci bazardır. Yani. Qiymətin uyğun deyəmsən deyə satıldı yoxsa bəli, maşın özü çox yaxşı? Yox, maşın yaxşı maşındır. Maşın özü yaxşı. Hə, yaxşı maşındır. Sağlam maşındır. Hansı rayonda da gətirmisiniz? Bərdən, Zülmüxan kəndindən. Hə, çox gözəl. Alan qardaşımız kimdir? Alan Naftanandır. Ey, hadi arxamda. Qardaş, qardaş. Yaxın gəl görək. Uğur olsun. Sağ ol, Allah pulunuzdan sizə xeyir versin. Sağ ol, sağ ol. Çox sağ olun. Sağ ol. Salamünaleyküm qardaş. Salam aleyküm. Maşınız haqqında bizə məlumat verin. İli 2001-dir. Bir dənə problemi yox. Təkərlərinə kimi təzə qoymuşam. Salonu 190-dır. Otur sür maşındır. 20 qəpik xərç çəkməyəcək. Motor karovka. Motorda söz yoxdur. Karovkası 5-dir. Diferdə səs yoxdur. Hadovoydakı nəyi var yığılır. Motor nə motordur? 06 motordur. 06 silindr motordur. Nə qədər vaxt maşın sizdədir? Hansı rayonun ərazisində işlədirsiniz? Bərdədə yaşayıram, Zümrüxanda. Maşın nə qədər vaxt sizdədir? 2-ci ildir. Maşının nə xərcləri olur? Bunun hansı hissələri tez-tez xarab olur? İndi bu saat hər şeyini yığdığım üçün hələ heç zat lazımdır. Yəni 30 sürü maşındır. Yəni ümumiyyətcə incidən maşındır mı? Yox, tez-tez xarab olur. Yox, yox, xarab zadı yox. 30 sürü maşındır. Motorunu noldan yığdırmışam. Yəni Porsche-nə kimi. Hər şeyi təzə qoydumuşam. Valına kimi təzə qoydumuşam. Yağ yemək söhbəti yox. Yox, yağ yemək söhbəti yox. Ya başıma cavab deyər. Son qiymət nə olar? Son qiymətə 44 dənə. 4400. 4400 son qiymət. Bəli. Uğur olsun. İnşallah satıb gedərsiz. Çox sağ ol.